Salam, səhiyyəmizin əlindən cilik edən xəstəxanada sağalmaq üçün gedib, sağlam orqanları da sıradan çıxıb geri qaydan, çarəsiz, elə o xəstəxanalarda olan qalan pulunu itirib müflis olan həmyerlərə. Bugün sizlərə dəhşət saçan xəstəxana faciələrinin əsas səbəblərindən danışacaq. Gəlin etiraf edək ki, hara fırlasaq, hara çevirsək, bütün bəlaların kökündə duran korrupsiya faktlarıdır. Hansı ki, dövlətdən ayrılan pullar heç bir halda düzgün istiqamətdə xərclənmir. Belə bir faktı bugün 1 milyonluq auditoriyamız üçün bölüşəcək. Dövlət satın almaları ilə bağlı elektron portalda axtarış edərkən çox maraqlı faktlar diqqətimi çəkib. Ucundan tutub ucuzluğa yox, milyonlara gedib çata bilmişəm. Söhbət Milli Onkologiya Mərkəzinin keçirdiyi milyonluq tenderlər və bu tenderlərin qalib şirkətlərinin əsas rəhbərlərindən, yəni Milli Məclisin deputatı Kəmaləddin Qafarovdan gedir. Amma bu uğurlar bugünün uğurları deyil. Əlavə olaraq qeyd edim ki, Kəmaləddin Qafarov həm də Milli Onkologiya Mərkəzinin baş direktoru müavinidir. Gəlin sizə ilk öncə Milli Onkologiya Mərkəzi haqqında qısa bir özət keçim. Bu xəstəxanada pulun varsa, biraz daha yaşamağa ümid edə bilərsən, yoxsa dirikən həyata vida eləyəcəksən. Onkoloji xəstəlik şübhəsi ilə ilkin müayinə 500 manat, kimyoterapiya keçmək üçün müayinə 20 manat, kimyoterapiya 300 manat, kimyoterapiyadan öncəki müayinə 50-100 manat arası, 28 seanslıq şua 1000 manat, qeydiyyat, bütün tibbi sənədlər, müayinə, müalicə, əməliyyat yeri gəldi, gəlmədi, edilən analizlər və s. və ilaxı. Bu soyğunçuluq beləliklə davam edir. Milli Onkologiya Mərkəzində dövlət büdcəsindən hər il 10 milyonlarla manat pul ayrılır. Bura pullu qəssabxanadır və o qəssabxananın baş direktor müavini Kəmaləddin Qafarov növbəti dəfə deputat seçilib. O Kəmaləddin Qafarov ki, insanların həyatı üzərindən özünə ağla gəlməz biznes şəbəkəsi qura bilib. Tələsməyin, indi sizə o biznes şəbəkəsini faktlarla izah edəcəyim. Amma gəlin, əvvəlcə Milli Onkologiya Mərkəzinin soyğunçuluğu və qanunsuzluqları ilə bağlı olan video sujetimizə baxaq. Nədir o? Yəni, bu nə verəcəm, nə inəyəcəm? İnanın ki, mən şok oldum. Demək, bütün orqanları ultrason müayinəsindən keçirmək 60 manatdır, tək bir orqan 30 manatdır. Və mən burada təzdənən etiraz səsimi çıxartdım. Med sestralar hamısı bunu eşitdilər. Hətta mənə irad tutdular ki, xanım, bəstirin, sakit olun, danışmayın. Mən dedim, indi bu dəqiqə zəng eləyəcəm, bura jurnalistlərin hamısını tökəcəm, şikayət eləyəcəm. Mənim prezidentim gəlib burada sizi güdməli deyil ki, görün burada siz nə inəyirsiniz. Niyə xalqı bu qədər əzirsiniz? Soğan qabığı kimi niyə soğursunuz bu milləti? Nəyə görə sən cəmaatdan fakturasını mı kəsirsən onun, qəbzini mi kəsirsən sən cəmaatdan 60 manat, 30 manat, 20 manat istəyirsən? Yəni, bu dünyada heç bir yerdə yazılmayan bir şeydir. Əgər bu diagnostika mərkəzi həqiqətən pulludursa, onda yazsınlar ki, ultrason müayinəsində filan orqanın ultrason müayinəsi bu qədərdir, cəmat işini bilsin. Mətbuatda Kəmaləddin Qafarov və onun biznes şəbəkəsi haqqında bəzi məlumatlar yer alır. Lakin biz indi sizlərə Qafarovun əsas şirkətlərindən birini, yəni Azərmed MMC-ni təqdim edəcəyik. Şirkət 2004-cü ilin iyulun 2-sində Vergilər Nazirliyinin Bakı şəhəri Lokal Gəlirlər Baş İdarəsində 1020 manatlıq nizamnamə kapitalı ilə qeydiyyatdan keçib. Qanunlu təmsilçisi Famil Rəhimli Vəloğludur. Əvvəllər şirkətin qanunlu ünvanı Binəqədi rayonu Mustafa Kemal Atatürk ev 65A, məhəllə 3078A, mənzil 155 olub. Məsələni araşdırdıqda qarşımıza bir qədər də maraqlı məqam çıxdı. Deməli, dövlət satın almalarının elektron portalında Milli Onkologiya Mərkəzinin dərman sarğı ləvazimatlarının, materialların alınması, kimyəvi dərman preparatlarının, reaktivlərin və bəzi tibbi sərf materiallarının satın alınması adı altında keçirdiyi 23 milyon manatlıq tenderin qalibi olan Azərmed MMC-nin əvvəllər qeydiyyatda olduğu ünvan Kəmaləddin Qafarovun özü və övladlarının qeydiyyatda olduğu ünvandır. Bu ünvanı MSK-nın informasiya bölməsində olan seçicilərlə bağlı hissəsindən əldə eləmək mümkündür. Keçən ilin oktyabr ayında şirkət hüquqi ünvanı dəyişdirərək Bakı şəhəri Nərmanov rayonu Asif Məmmədov ev 30F ünvanına daşıyıb. Səbəblər isə gələcəkdə daha çox milyonluq tenderlərə sahib olub və dövlət büdcəsini talayarkən yaxalanmamaqdır. Qeyd edək ki, bu şirkət ayrıca Əhməd Rəcəbli küçəsində Azərmed Tibbi Market
tibb ləvazimatları avadanlıqlarının satışını da həyata keçirir. Kamaləddin Qafarovun qeydiyyatda olduğu Binəqədi rayonu Mustafa Kemal Atatürk məhəllə 3078A ev 65A mənzil 155 ünvanında daha bir şirkətdə mövcuddur. 10 manat nizamnamə kapitalı olan bu şirkət 2008-ci il martın 11-də qeydiyyata alınıb. Qanunlu təmsilçisi Qafarova Canilya Rəhimqızıdır. Soyaddan belə nəticəyə gəlmək olar ki, bu xanım Kamaləddin Qafarovun yaxın qohumudur. Ailə biznesi təkcə bununla da kifayətlənməyən Milli Onkologiya Mərkəzinin direktor müavini Cənab Qafarovun bu xəstəxananın önündə dikdiyi mühafizə xidmətinin qoçuları da mövcuddur. Hansı ki, onlar bir müddət öncə jurnalistlərə belə təzyiq eləyə biliblər. Salam. Salam. Muhafizə rəisi İbadət Əkiyev. Sağ ol. Yallah. Hacı sazlar mahir. Bu gün Ümumdünya Onkologiya mübarizə günüdür. Biz bununla bağlı burada küçədə onkoloji mərkəzi düşündə kiçik bir stand-up eləyəcəyik və bizə bildirirlər ki, siz icazə vermirsiniz. Biz də Səhiyyə Nazirliyinə zəng elədik. Mən yox, mərkəzin başı. Və Səhiyyə Nazirliyinə bizə bildirdilər. Azad Kərimli. Və bizə Səhiyyə Nazirliyindən bildirdilər ki, əgər içəri girmirsinizsə, içəridə sizə kimsə icazə vermə bilər. Amma kiçidə qalırsınız, çəkiliş edirsə, buna sizə heç kim işlə deyə bilməz. Burada siz nə çəkilsiniz? Bizim mərkəzin adını götürürsünüz. Bir dənə o lazımdır, biz başqa heç. Baş həkimdən danışdım, telefon nömrəsini verim, elə yaradım. Amma Səhiyyə Nazirliyinin mətbuat xidmətinin katibi bizə bir başa deyir ki, siz çəkiliş aparadılar. Çəkiliş apar, deyir orada çəkiliş apar, mən oranı götürmürəm. Bir götürmürsünüz, çox baş həkim. Yəni niyə? Niyə üçün bilək, nə üçün? Mən baş həkimin məruzə verdim. Mərkəzin baş həkimindən. Zəng elədi Nailə xanıma. Respublikanın baş onkoloquna Azad Kərim deyə. Dedi ki, səhər, bəli. Sözlə qadağ edirsiniz. Mən deyəm, siz şiddətlə qadağa gedirsiniz. Siz istifadə edirsiniz. Nəyə su istifadə edirik? Tutduğum vəzifədən. Mən tutduğum vəzifədən su istifadə edəmirəm. Jurnalistikan nəyinlə mən su istifadə edirəm? Mən burada öz haqlarımı biləm, öz hüquqlarımı biləmsə bu su istifadə edirəm. Gizlim mən çəkirsəm. Burada siz deyə bilərsiniz, ona bilə Biz sonuca sübut eləyə bilərsiniz. Bir, mətbuatda çıxacaq, mən mərkəmə eləyə bilərsiniz. Mərkəmə buyurub müraciət eləyə bilərsiniz. Ama biz de sizden alışırız mahkeme, mahkeme müraciət eləyə bilərsiniz. Çünkü siz jurnalistin azar reportörlüğünde mühendet öğrendirsiniz. Sizin mühkeme vermek ehtiyaç kalmayacak. İsterse Avrupa İnsan Hakları Konvensiyasında göstermiş bir şey olur. Mətbuatda qeyd olunur ki, Kamaləddin Qafarovun ailə biznesində ən çox diqqət çəkəni isə Versal Palas Şadlıq Sarayıdır. Bu Şadlıq Sarayı 7-ci mikrorayonda Kunanbayev 57 ünvanında yerləşir və Kamaləddin Qafarovun qardaşı Cəlaləddin Qafarov Nəsrəddin oğlu tərəfindən idarə olunur. MMC 2014-cü ilin oktyabrın 21-də Vergilər Nazirliyinin Bakı şəhəri kiçik sahibkarlıqla iş üzrə baş idarəsində 10 manat nizamnamə kapitalı ilə qeydiyyatdan keçib. Hüquqi ünvanı Nəsimi rayonu Cəlil Məmməd Quluzadə ev 108 giriş B mənzil 4-dür. Əziz və dəyərli izləyicilərimiz, deputat Kamaləddin Qafarovun və övladlarının faktiki qeydiyyatda olduğu ev ünvanında qeydiyyatdan keçən növbəti bir şirkətlə sizləri tanış edək. Qeyd edək ki, ötən illərdə araşdırmaçı jurnalist həmkarım Cavanşir Həsənli Kamaləddin Qafarovun biznes şəbəkəsi haqqında geniş materiallar hazırlamışdı. Məlumatda deyilirdi ki, Kamaləddin Qafarova məxsus Kanon Apteklər şəbəkəsi var. Kanon Məhdud Məsuliyyətli Cəmiyyəti 2008-ci ilin mayın 1-də 10 manat nizamnamə kapitalı ilə Abbasov Səhbuhi Füqar oğlunun adına rəsmiləşdirilib. Araşdırmamız zamanı bəlli oldu ki, Səhbuhi Abbasov əvvəllər Canilya Qafarovanın qanuni təmsilçisi olduğu Azərimed MMC-nin İdxal Departamentinin direktoru olub. Bu şirkət üzərindən Qafarovlar ailəsi Kanon şəbəkəsinə də sahibdir. Araşdırmaçı jurnalistin ötən il paylaşdığı məlumatda Kanon şəbəkəsində daxil olan apteklərin ünvanlarının siyahısı yer alırdı. Ekranda gördüyünüz bu ünvanlarda yerləşən bütün apteklər Kamaləddin Qafarova məxsus olduğu bildirilir. Bu qədər sərvətlə gözü doymayan cənab deputatın ən böyük yanlışı isə bilirsiniz mi, hardadır? Rəhbərlik etdiyi şirkətlərin hamısının qeydiyyatını öz qeydiyyatda olduğu mənzillə eyni etməsi. Yəqin onun yatıb yuxuda da ağlına gəlməzdi ki, nə vaxtsa bizim kimi araşdırması jurnalistlər çıxıb bütün bu şirkətləri üzə çıxara bilərlər.
Rəhmətliyin nəvəsi, bu qədər sərvətə sahibsən, ev almağa heç mi imkanın yoxdur ki, onları öz qeydiyyatında olduğun ünvanda qeydiyyata salırsan. Beləliklə, qarşılayan Mega Farmasi məhdud məsuliyyətli cəmiyyəti. Bu şirkət 2009-cu ilin aprelin 9-unda Qafarova Caniliya Rəhim qızının adına qeydiyyatdan keçib. Nizamnamə kapitalı 10 AZN təşkil edir. Şirkətləri və var dövləti genişləndirərək xaricə qədər aparmağı bacaran Cəmaləddin Qafarov ötən il araşdırmaçı jurnalist Cavanşir Həsənlinin qələminə tuş gələ bilib. Cavanşir Həsənli Qafarova yaxınlığı ilə seçilən bu xanımın Gürcüstanda şirkətə sahib olduğunu da ortaya çıxara bilib. Jurnalistin sözlərinə görə Helios Parması LDD qonşu rayonda əzacılıq sahəsində fəaliyyət göstərir. Gürcüstan Respublikası Ədliyyə Nazirliyinin Dövlət Reyestri Milli Agentliyində qeydiyyatdan keçib. 2018-ci ilin may ayına dək şirkət Kəmaləddin Qafarovun qardaşı Hüsaməddin Qafarovun adında olub. 2018-ci ilin mayında təsisçi dəyişdirilib və şirkət Caniliya Qafarovanın adına rəsmiləşdirilib. Belə, əziz və dəyərli izləyicilərimiz, bugün daha bir araşdırmamızın sonuna gəlib çıxdıq. İnsanlarımızın sağlığı və həyatı üzərindən özünə sərvət toplayan daha bir şəxsi sizlərə təqdim etmiş olduq. Çalışın, sağlamlığınızdan müğayət olun. Çünki canımız heç də etibarlı əllərdə deyil.